Bəli, Dünya Bankının məlum müqayisəsini mən də paylaşmışdım öz Facebook və Instagram səhifəmdə. Dünya Bankı hələ rəsmən hökumətlərin verdiyi rəqəmlərə istinad eləyib və hökumətlərin verdiyi rəqəmlərlə Azərbaycanda bahalaşma 22,5%, demək olar ki 23%, Ermənistanda 13%, 10% az, Gürcüstanda 17% müəyyənləşmişdi. Amma müstəqil iqtisadçılar əlavə dəyər vergilərinin müqayisəsi ilə müəyyənləşdiriblər ki, əslində Azərbaycanda real bahalaşma 37%-dir. 37% real bahalaşma var. Mənim şəxsən buna heç bir şübhəm yoxdur. Mən də bir ailə başçısıyam. Mən də xəbərdaram bu qiymətlərdən və açıq etiraf edirəm ki, hər dəfə çox bir böyük bir təəccüb, böyük bir narahatçılıq yaşayıram ki, xalqımız bu artan qiymətlərlə necə baş edir? Ailə başçıları bu cür fantastik qiymət artımının öhdəsindən necə gəlirlər? Çünki mən Azərbaycanlıların mütləq əksəriyyətinin büdcəsindən xəbərdaram. 100 min zəngin insan əhalinin 1% edir, əziz həmvətənlər. Tez-tez sizə deyirlər ki, yox cəmaət pis yaşamır, küçələr doludur bahalı maşınlarla, restoranlar doludur, yeni tikilmiş bahalı binaların mənzilləri satılır. Bu hamısı bir yerdə, bütün ölkədə 100-200 min adamın arasında gedir bu söhbət. 100-200 min adam 10 milyon insanın 1-2% eləyir. Əhalinin mütləq əksəriyyəti böyük bir yoxsulluq yaşayır. Necə təsəvvür eləmək olar ki? Bir düşününsüz, maaşla çalışan müəllim, həkim, mədəniyyət işçisi, idman sahəsində çalışan, büdcədən maliyyələşən, belə özü özünü maliyyələşdirən insanlar bu qiymət artımının öhdəsindən necə gəlsinlər? Çox dəhşətli, fantastik bir qiymət artımı yaşanır Azərbaycanda. Və gəlin bir düşünək. İndi hər yerdə təbliğat aparır hökumət mediası ki, bütün dünyada qiymət artımı var. Var. Amma bütün dünyada qiymət artımı məhz enerji resurslarının qiymətinin artmasına görədir. Baxın, bura diqqət eləyin, hörmətli həmvətənlər. Deməli, məsələn, Avropadakı o 8-10% həddində, ABŞ-da 7% həddində qiymət artımı ki var, bunun əksəriyyəti o qiymət artımını yaradan neftin, qazın, benzinin, elektrik enerjisinin qiymətinin artımıdır. Və bir də həmin o bahalı enerji ilə, qazla, yanacaqla istehsal olunmuş sənaye məhsullarının qiymətində də o təsir göstərir. Azərbaycan kimdənsə pul verib qaz almır, mazut almır, benzin almır. Biz özümüz istehsal edirik. Bax o xam neft bizdə çıxır. O qazın böyük bir qismini bizə ümumiyyətlə havayı verirlər. Qalan hissəsini də biz özümüz çıxardırıq. Və biz indi qazanmalıyıq bu vəziyyətdən. Yəni dünyada qiymət artımı ona görədir ki, neft ixrac eləyən ölkələr böyük pullar qazanır. Neft ixrac eləyən ölkələr bu saat pul içində üzür. Yəni biz də onlardan biriyik. Amma biz qızınmadığı istisinə, kor oluruq tüstüsünə. Baxın, deməli neftin qiyməti artır, biz yenə kasıblaşırıq. Neftin qiyməti düşür, yenə də kasıblaşırıq. Sonra da İlham Əliyev ironi edir ki, niyə görə Azərbaycan müxalifətində deyirlər ki, bu neftin bizə isti soyuğu yoxdur. İsti soyuğu var, soyuğu var, istisi yoxdur. Nə zaman görmüsünüz siz o neftin istisini? Ala bildinizmi uşaq pulu o neft fontan vuranda, neft pulları Azərbaycana bir ildə 15 milyard gələndə? Yaxşı, yoxsa elə bu il qiymətlər 90 dollardan aşağıya düşmür. Nəzərdə tutulduğundan demək olar ki, iki qat baha satılır Azərbaycan nefti. Böyük pullar gəlir Azərbaycana. Sizin həyatınızda nə dəyişir? Qiymət artımı. Olan maaşların da nüfuzdan düşməsi, real alıcılıq qabiliyyətini itirməsi. Siz bunu yaşayırsınız. Azərbaycan xalqı bunu yaşayır. Ona görə demək istəyirəm ki, yəni bizdəki qiymət artımı nefti, qazı xaricdən alan Gürcüstanla, Ermənistanla, Avropa ilə bütün başqa dövlətlərlə müqayisə oluna bilməz. Onlarda bu qiymət artımının əsas hissəsi məhz enerji resurslarının qiymətinin bahalaşması hesabına olur. Biz isə enerji resurslarının qiymətinin bahalaşmasından milyardlarla dollar artıq əlavə vəsait qazanmışıq. Ona görə də Azərbaycanda qiymət artımının belə tüğyan eləməsinin heç bir obyektiv səbəbi yoxdur. Mən bir dəfə bu barədə bir hesablama aparmışdım. Uzaqbaşı bizim indi taxıl məhsullarının xaricdən alınmasından söhbət gedə bilər ki, onların qiyməti biraz artıb.
Ama o kadar balaca vesayetli ki bizim nefkas satışından elde edildiğimiz milyardların yanında o 130 milyon dolar ne puldu? Onu hükümet çok asanlıkla ödeyebilirdi. Sizin hiç o ne çöreği, ne unu, ne de başka çörek məhsullarının qiymətini artırmağa koymazdı. O cümleden diğer məhsulların. Baxın, indi mesela deyirler ki, niye yaxşı bu qiymətler dünya bazarında da artır. Dünya bazarında mesela 6% qiyməti artmış məhsul Azərbaycanda 36% artır. Nəyə görə? Çünki monopoliyadır, çünki korrupsiyadır, çünki bütün xarici ticaret də əllərində cəmləşib. Kimin nə ixtiyarı var ki? Birbaşa hakim ailənin, ətrafındakı oliqarxların izni olmadan, məsələn, böyük topdan satış ticaret mərkəzləri yaratsınlar, açsınlar, böyük bazarlar açsınlar, xaricdən mal gətirə bilsinlər, xaricə mal sata bilsinlər. Hamısı monopoliyada deyilmi? Bir ölkədə hökuməti müdafiə edən deputat belə Türkiyədəki dermanlarla Azərbaycandakı dermanların qiyməti arasındakı fərqin 6-8 dəfə olduğunu deyirsə, siz nədən danışırsınız? Buradakı qiymət artımı birmənalı şəkildə monopoliyaya görədir, korrupsiyaya görədir. İnsanların əli qolu bağlanıb və bu vəziyyətdə də çalışırlar ki, yenə də azərbaycanlılardan pul qazansınlar. Başqasının mal gətirməsinə imkan vermirlər. Həmin o qiymət artımının arasında azalın qiymət artımları da var. Azalın niyə görə biletlərinin qiyməti bu cür göylərdə uçmalıdır? Nəyə görə? Yanacağı buradan alır, ucuz qiymətə. Təyyarəni dövlətin hesabına alıb. Maaşlar dünyada ən aşağı, azərbaycanlılara verilən maaşlar hər halda. Nəyə görə azalda bu qədər qiymətlər göylərdə uçmalıdır? Nəyə görə xaricdən alınıb gətirilən xəstə insanların, uşaqların, axıl vətəndaşların, daha çox ehtiyacı olan dərmanların qiymətləri dünya bazarında olduğundan 3, 5, 8 dəfə baha satılmalıdır azərbaycanlılara? Nəyə görə bütün texnologiyalar, xaricdən gələn hər şey dünya bazarında olduğundan dəfələrlə baha qiymətə satılmalıdır azərbaycanlılara? Səbəb birdir, korrupsiya, monopoliya, azgözlük, gözlərinin doymaması, son anda da son tikələrini də millətin boğazından çıxarmaq istəyir. Baxın, həmin o qiymət artımına bütün bunların hamısı bir yerdə təsir eləyir, amma çox təəssüf ki, xalqımız da böyük səbir nümayiş etdirir. Açığı, etiraf eləməliyəm ki, hətta mən də təəccüblənirəm. Mən heç zaman xalqa tənqidi yanaşmıram, heç zaman xalqı haqsız bilmirəm. Hər zaman düşünürəm ki, xalq haqlıdır. Amma hesab edirəm ki, bizim bu qədər səbirli və dözümlü olmağımız özümüzə qarşı ədalətsizlikdir. Baxın, bu günlərdə Azərbaycan Xalq Cəbhəsinin fəalları 3 dəfə şəhərin mərkəzində razılaşdırılmamış aksiyalar keçirdilər. Sərbəst toplaşma azadlığı ilə bağlı. Nə deməkdir bu sərbəst toplaşma azadlığı ilə bağlı aksiya? Yəni ki, sizin imkanınız olsun ki, sabahları siz uşaq pulundan ötürü çıxasız meydanlara, maaşlardan ötürü, iş yerlərindən ötürü, ipotekadan ötürü, pulsuz təhsildən ötürü çıxasız meydanlara, kənd təsərrüfatına subsidiyalarla bağlı etiraz aksiyaları təşkil edə biləsiniz. Pensiya yaşının aşağı salınması ilə bağlı etiraz aksiyaları təşkil edə biləsiniz. Qazilərə, şəhid ailələrinə qiymət dəyər verilməsi ilə bağlı, təminatlar yaradılması ilə bağlı aksiyalar keçirə biləsiniz. Bunun hamısının olması üçün yüzlərlə cəbhəçi sinəsini verdilər, sipər kimi qabağa bu aksiyalara çıxdılar. Elə təkcə sonuncu aksiyada 220 nəfər saxlanıldı, bir nəfərə də 30 sutka inzibati həbs veriblər və hökumət bizə qarşı təbliğat başladı. Yer cəmaat razıdır bizdən, ona görə gəlmir. Baxın, əziz həmvətənlər, məcburam sizə sizdən şikayət eləməyə. Mən bilirəm ki, ehtiyatkarlığınıza görə gəlmirsiniz bu aksiyalara. Amma hökumət deyir ki, biz elə bir siyasət aparmışıq ki, ölkə əhalisi məmnundur və ona görə də hökumətin himayəsində olan Sosial Araşdırma Mərkəzi 84%-inizin millətin mütləq əksəriyyətinin İlham Əliyevdən razı olduğunun güya sosioloji araşdırmasının nəticəsini elan edir. Utanmadan bunu edirlər. Mən bilirəm ki, mütləq əksəriyyət bu ölkədə dəyişiklik istəyir. Bu idarə etmədən boğaza yığılıb. Mümkün deyil ki, azərbaycanlılar bu monopoliyadan razı qalsın, bu işsizlikdən, bu yoxsulluqdan razı qalsın, bu hüquqsuzluqdan, ədalətsizlikdən razı qalsın. Mən bilirəm ki, bu ola bilməz. Amma siz bunu ifadə eləmirsiniz. Siz bunu ifadə eləmədiyinizdə görə həm o dəyişiklərin zamanı keçir, vaxt bizi sıxır, biz
qiymətli vaxtı ölkəni müsbətə doğru dəyişmək üçün qiymətli vaxtı itiririk. Həm də hökumət propagandası bundan istifadə edir. Sizin də o ehtiyatkarlığınızı razılıq kimi təqdim edirlər. Deyirlər ki, azərbaycanlılar çox narazı olsa, polisin qolundan tutub avtobusa mindirməsini gözə alarlar. Amma bir onu da gözə almırlarsa, deməli həyatlarından razıdırlar. Ona görə də seçim sizindir, əziz həmvətənlər. Bizim indi yeri gəlmişkən, Xalq cəbhəsində, Milli Şurada müzakirələr gedir. Biz əlbəttə ki, müxtəlif intervalla, aralıqla mübarizəmizi davam elətdirəcəyik. O cümlədən yenə də meydanlarda olacağıq, müxtəlif aksiyalar keçirəcəyik. Amma sizin bu prosesdə iştirak etməməyiniz nə vaxta qədər davam edəcək? Və siz nə düşünürsünüz? Mümkündürmü ki, xalqın mütləq əksəriyyəti taleyinə sahib çıxmasın? Amma hansısa bir kiçik qrup öz fədakarlığı ilə bütöv bir xalqı xilas eləsin? Mümkündürmü? Mümkündürmü ki, kiçik bir qrupun fədakarlığı ilə belə bir monopoliya, korrupsiya imperiyası çöksün və siz hamınız xilas olasınız, haqq elədiyiniz özgürlüyə, ədalətə qovuşasınız? Buna görə də əzizim vətənlər, düşünün və səbəblərin bilirsiniz artıq, çıxış yolunu bilirsiniz. Yalnız hərəkət eləməklə bağlı daxili qərarı vermək lazımdır. Bütün prosesləri izləyirsiniz və mən ümid edirəm ki, əlbəttə ki, günün birində o qənaətə də gələcəksiniz. Sağ olun, sağlıqla qalın.